General Leytenant Rövşən Əkbərovun həbsindən sonra onun məslək yoldaşı Müdafiə Nazirliyinin sabiq qərargah rəisi Nəcməddin Sadıqovun da qan danlanacağı proqnozlaşdırılırdı. Amma hələ də baş qərargahın sabiq rəisi azadlıqdadır. 44 günlük vətən müharibəsinin qızğın çağında Rövşən Əkbərovla Nəcməddin Sadıqovun vəzifələrindən uzaqlaşdırılması da təsadüfü deyildi. Əvvəldən də bilinirdi ki, hər iki general Rusiya ilə gizli aşkar əlaqələrə malikdir. Vəzifələrindən Azərbaycan üçün olduqca önəmli bir dönəmdə qovulmaları bu məqamının xüsusi yer aldığı da istisna edilmirdi. Nəhayətdə Rövşən Əkbərov həbs olundu, artıq həbsinin birinci ayı yekunlaşdı. Yaxın 3 ay ərzində də o istintaq altında olacaq. Vəzifəcə ondan daha yuxarı pillədə dayanmış, illərlə Azərbaycan ordusunda baş verən neqativlər də adı hallanan Nəcməddin Sadıqov isə hələ də azadlıqdadır. Aydındır ki, dövlətin əlində Nəcməddin Sadıqovu bir ömür həbsdə saxlayacaq dosya var. Bununla belə Sadıqovun immuniteti davam edir. Baş qərargah rəisi müharibə dönəmində vəzifədən kənarlaşdırılsa da rəsmən elan olunmayıb. Nəcməddin Sadıqov və onun ətrafı haqqında bacısı oğlu Ramil Əskərov barədə müharibədən əvvəl də çox mənfi imic formalaşmışdı. İddialar var ki, Rövşən Əkbərovla başlayan proses davam edəcək və burada əsas hədəfin sabiq baş qərargah rəhbəri Nəcməddin Sadıqov olacağı da istisna olunmur. Axaras xəbər verir ki, hüquqşünas Natiq Ələskərov müsavət komu açıqlamasında Azərbaycan ordusunda Rövşən Əkbərov kimi əli qana batan yüksək rütbəlilərin çox olduğunu bildirir. Stat: Nəcməddin Sadıqov və onun kimlər vaxtında həbs edilsəydi, Azərbaycan torpaqları 30 il işğal altında qalmazdı. Təsəvvür edin ki, bu adamlar ola-ola, hər bir addımımız düşmənin əlinin içində ola-ola, biz qalib gəldik. Biz bunu bacardıq. Bugün Nəcməddin Sadıqov azadlıqdadır və öz işini görür. Bu adamlar Azərbaycan ordusunu içində dağıdanlar, yeyənlərdir. Nəcməddin Sadıqov və Rövşən Əkbərov bir mərkəzdən idarə olunan adamlardır. Statın sonu. Hüquqşünas deyir ki, Azərbaycan ordusu 44 günlük müharibədə öz gücünü düşmənə göstərib, amma Sadıqovun ordumuza yerləşdirdiyi kadrlar bugün də iş başındadır. Stat: Bu adamlar olmasaydı, Azərbaycan ordusu illər öncə torpaqlarımızı düşməndən təmizləyərdi, gedib Zəngəzurda oturardı. Bugün ordunu korrupsiyalaşmış Sadıqovçulardan təmizləmək lazımdır. Azərbaycan ordusunda olan 5-ci kolon tam olaraq təsbit olunmaqla uzaqlaşdırılmalı, hər biri istintaqa cəlb edilməklə ən ağır cəzaya çatdırılmalıdır. Bu adamların əli minlərlə əskərimizin qanına batıb. Əlbəttə ki, Sadıqovun da barəsində dosya var. İlk imkandaca həmin dosya ittiham aktına çevriləcək. Statın sonu.